Əsgərin yanında oldun hər zaman, torpağın uğrunda verənə can can. Sən ölməz bir oğul, milli qəhrəman, sənə sağlığından layiqdir bu ad. Cənab generalım, Həşimov Polad, səncərdə əsgərlə çiyin-çiyinə, döyüş libasını geydin əyninə, dözmədin vətənin qəm taleyinə, can qoydun torpağı etmək üçün azad. Cənab generalım, Həşimov Polad, inşallah ordumuz zəfər çalacaq, sənin istədiyin bir gün olacaq, mərdliyin dillərdə dastan qalacaq. Bunu silə bilməz nə düşmən, nə yad. Cənab generalım, Həşimov Polad, Allahdan min rəhmət diləyirik biz, ruhun qarşısında baş əyirik biz, bu vətən bayrağı söz veririk biz, açacaq Şuşada, Laçında qanad. Cənab generalım, Həşimov Polad,